Sumqayıt Dəmir Yolu Vağzalı qarşısında yeni yaradılan nəqliyyat mübadilə mərkəzində fəaliyyət göstərən marşrut xətlərinin sırasına daha ikisi əlavə olunub. Artıq 7 və 9 nömrəli marşrut xətlərində istifadə olunan 26 avtobus nəqliyyat mübadilə mərkəzinə hərəkət edəcək. Şəhərin müxtəlif ərazilərindən nəqliyyat mübadilə mərkəzinə hərəkət edəcək marşrutların sayının artırılması nəzərdə tutulub. Nəqliyyat mübadilə mərkəzində avtobusların maneəsiz hərəkətini təmin etmək məqsədi ilə xüsusi hərəkət zolaqları və sərnişinlərin təhlükəsiz minib düşməsi üçün dayanacaq məntəqələri təşkil edilib. Ərazidə nişanlama işləri həyata keçirilib, müvafiq nişanlar quraşdırılıb. Piyada təhlükəsizliyin təmin edilməsi məqsədi ilə ilkin mərhələdə dilinatorlarla təchiz edilmiş piyada zonaları salınır.